Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində 1918-ci ilin mart soyqırımı və yəhudilər mövzusunda ikinci beynəlxalq konferans keçirilib. Mərkəzin icraçı direktoru Rəvan Həsanov erməni millətçilərinin əsrlər boyu xalqımıza qarşı soyqırımı siyasəti həyata keçirdiyini deyib. Diqqətə çatdırıb ki, 1918-ci ilin martında Bakıda və Azərbaycanın digər bölgələrində törədilən soyqırma aktı ermənilərin Qafqazda məskunlaşmasına yönələn addım idi. Mart qırğınları ermənilərin Azərbaycanda yaşayan bütün millətlərə qarşı düşünülmüş, planlı şəkildə həyata keçirdikləri soyqırımı siyasətinin qanlı mərhələlərindən biridir. Vurğulanıb ki, ermənilər əsrlər boyu Azərbaycanlı müsəlman əhali ilə yanaşı digər xalqlara qarşı da terror törədiblər. Onlar dinç insanları qətlə yetirməklə yanaşı tarixi abidələri də məhv edirlər. Tarixi saxtalaşdırıb faktları erməniləşdirməyə çalışırlar. Bu mövzu çox yaxşı araşdırılıb. Bir çox elmi işlər və monoqrafiyalar yazılıb. Ermənilər tərəfindən müxtəlif vaxtlarda Azərbaycanlılara qarşı soyqırım aktları törədilib. Dağlıq Qarabağda dinc əhaliyə qarşı zorakılıq həyata keçirilib. Bu cür hadisələri dünya ictimaiyyətinə çatdırmaq lazımdır.